Böyük Vətən müharibəsində Azərbaycanın 600 mindən çox oğul və qızının amansız düşmənlə döyüşlərdə göstərdikləri misilsiz şücaət və igidlik, arxa cəbhədə çalışanların rəşadəti də illər əzbəri olmuşdur. Bugün nəsillər üçün daim örnək olaraq qalacaqdır. Azərbaycan xalqı 2-ci Dünya müharibəsində göstərdiyi qəhrəmanlıq nümunələri haqqında çoxlu sayda şeirlər, kitablar yazılmış, bədii və sənətli filmlər çəkilmiş, qəhrəmanların şərəfinə abidələr ucaldılmış, onların adları əbədiləşdirilmişdir. Azərbaycanın hüdudlarından çox-çox uzaqlarda mərdliklə, hünərlə, vuruşaraq həm də doğma Azərbaycanı qoruyurdular. Mən bu qəhrəmanlardan biri, Həşimov Möylan Bayramoğlunun keçdiyi döyüş yolundan danışmaq istəyirəm. Həşimov Möylan Bayramoğlu 1924-cü ildə Ucar rayonunun Qaradağlı kəndində anadan olub. 1941-ci ildə Böyük Vətən müharibəsinə yollanmış Leningrad, Belarusiya, Ukrayna və digər şəhərlərdə qəhrəmanlıqla döyüşmüşdür. Həşimov döyüşlərdə dəfələrlə yaralansa da, müharibənin son günlərinə qədər döyüşmüşdür. Döyüşdə göstərdiyi şücaətə görə çox sayda orden və medallarla təltif olunmuşdur. Müharibə bitdikdən sonra öz kəndində pedagoji fəaliyyətini davam etdirmişdir. Həm yaxşı müəllim kimi, həm yaxşı ailə başçısı kimi hər kəsin hörmətini qazanmışdır. Çox böyük olan bu ailədə övladları ataları ilə həmişə fəxr etmişlər. Veteran Möylan Həşimovun qızı Rəhilə Həşimova atası haqqında ürək sözlərini belə ifadə etdi. Mən Həşim Ağabəliyə, Ucar rayonunda qalırkən, görbələr edir, çarq haqqasında mənimə işləyirəm. Atam Həşim Ağabəliyədən ayrım olur, böyük vətən müharibəsi yetirəmidir. O görüşdə qəhrəmanlıq göstərdiyinə görə, bir neçə o görə medallar almışdır. Biz atamızla fəxr edirik. Atasının qazandığı orden və medalları indi də dəyərli bir əşya kimi saxladıqlarını söylədi. Müharibədə uruqsuz babam, çoxlu medallar, arıqsuz babam, bədən döşümə, taxıb onları, baxıb buna da səbirəm mən. Həşimov Möylan Bayramoğlu 1992-ci ildə vəfat etmişdir. Yaşadığı Qaradağlı kəndində dəfn olunmuşdur. Allah rəhmət eləsin.